xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrafını aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Xüsusi karantin rejiminin sərtləşdirilməsi zamanı işsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal işləyən az təminatlılara 190 manatın verilməsi Nazirlər Kabinetinin müvafiq qərarı ilə həyata keçirilir. Oxu24.com xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Facebook səhifəsində, Sosial Saat verilişində Dövlət Məşğulluq Agentliyinin İdarə Heyəti Sədrinin müavini Cəmaləddin Quliyev bildirib. Onun sözlərinə görə hökumət tərəfindən qərar qəbul edilsə, təbii ki, bu yenidən veriləcək. Bildiyiniz kimi, 190 manat yaşayış minimumu haqqında qanuna uyğun olaraq nəzərdə tutulur. Əgər yaşayış minimumunda müvafiq artım olarsa, 190 manatla bağlı da artım olacaq. Hökumət qərar verərsə, bu məbləğin verilməsi bizim tərəfimizdən icra olunacaq.